Salam hörmətli izləyicilər, xoş gəltdik sizi Quşlar TV kanalında. Əziz izləyicilər, istədim yenə dovşanlarımızı çəkəm sizə görsədəm. Keçən videoda dovşanları sizə göstərmişdim. Baq, o ana 3 dənə balı vermişdi. Qara poz, bir də özü kimi qara sinəsi ağ. 2 dənə o ağları da ə, aldım. O demişdim ki, göstərəcəyəm. Bax gördüyünüz bu 2 dənə o ağlardır. Dişi dovşanlardır fonda <laughs> bizim pozumuzdur. Deməli aldım balaca vaxtda bu iki dənə o ağları, dişi qətdim ananın altına qoydum bir aylıq idilər, yəni südəmindilər. Hələ və ana da <laughs> normal götürdü. İndi hamısı bir yerdə qalır. İndi görək gələcəkdə nə olur. Allah bilsin, hamısını bir yerə buraxdım. Yəni bir yerdə qaldılar. Amma da digər döşənlarım da var. Sizin də erkəkləri bir az istəyirəm sata, dişlərim saxlayam. Belə. Bax görürsüz, ananın yanında dururlar ilə bir öz analarıdır. Ana da çox mehriban anadır, yaxşı baxır. E, yəni hamsını həm üç öz balası nə, iki də onlara öz balaları bir az ondan yekə odur. Bunlar biraz balacadır ha burada da görsüz. Buqda tökmüşəm yeyiflər, qablanda buqda otları və sulları da hər zaman olur. Yəni belə əziz izləyicilər, bu da bizim gözəl qara torşanlarımız və boz torşanlarımız. Həmçinin də kişi ağ torşanlardır. Belə bu torşan nəsə birinci qarında ə, az bala verdi 3 dənə indi görək nə oldu. Gələn balada deyir çox verir. Bu da suyu. Deməli hər şey var. Otdu, yifləciklə görsüz dincəlirlər. Biraz o ağlar, qorxaxdılar. <laughs> Yaman qorxurlar. ancaq bu qaralar biraz ədə örgü əşəflər. Həyətə buraxammıram. Həyətdə yenə yəni setka var. O setkaya buraxammıram bunları. Buraxan kimi pişik aparır. Yəni pişik bizdə çoxdur. Ona görə elə çox buraxammıram. Belə. Bax, bir də gözəl dovşanlardır. Şirin dovşanlardır. Qara Mətbə mərmotu şana xoşum gəlir, gözlərdə qırmızı. Ancaq da gələ təmiz saxlayasan. Ayaqnalıb palçıq oldu, kirli oldu, batır. Bax burda yerləri görürsüz, təmizdir. Yəni hərəkət bizdə indi bu qavaq qışa gedir. Qışda bunları setkada saxladım. Yəni bu damdan çıxardacağam. Setkada üstü örtülü şifer, altı da torpaq, qavaq da setka, şifer olacaqdır. Yəni heçəra çıxmasınlar. Belə. Buyur gədər az izləyicilər, istədim çəkəm bunları sizə görsədəm, hər kəsə təşəkkürlər. Kanallarımıza quşlar TV-ə, lal ürdəklər TV-ə həmçinin kənd heyvanları kanalına abdi olun və videolarımıza like qoyun. Çünki like qoyumsı 100 dəfə desəm də yenə də sağ olun, sağlamat qalın və gələn videolarda görüşmək ümidi ilə sizdən ayrıldım.